Ermənistanın Fransa, Hindistan və Yunanistanın dəstəyi ilə sürətlə silahlanması ciddi narahatlıq doğurur. Fransa və Yunanistanın Ermənistan ordusunun idarə etməsində rol alması, dörd tərəfli hərbi əməkdaşlıq formatının yaradılması planları da qəbul edilməzdir. Qərbi Azərbaycan icmasının Yunanistanın müdafiə naziri Nikos Dendiasın Ermənistana son səfəri ilə bağlı bəyanatında belə deyilir. Qeyd olunur ki, bu üç ölkə Ermənistanı Azərbaycana qarşı növbəti hərbi təcavüzə sürükləyir. Yunanistan, Ermənistan, Fransa və Hindistan arasında dörd tərəfli hərbi əməkdaşlıq formatının yaradılması niyyəti də absurddur. Eyni regionda yerləşməyən dövlətlərin belə əməkdaşlıq formatı BMT nizamnaməsində və beynəlxalq hüquqa ziddir.